Azərbaycan BMT-nin Ərzaq və Kənd Təsərrüfatı Təşkilatı ilə bir sıra strategiya və yeni çağırışlara reaksiya proqramları üzrə səmərəli əməkdaşlıq edir. Gələcəyə baxış kənd təsərrüfatının rəqəmsallaşdırılması üzrə beynəlxalq konfransda Azərbaycanın kənd təsərrüfatını rəqəmsallaşdırması təqdirə layiq hal kimi qiymətləndirilib. Tədbirdə azad edilmiş ərazilərdə ən yeni texnologiyaların tətbiq olunmasından da danışılıb. Bizim kənd təsərrüfatı siyasətimiz ədalətli və bərabər prinsiplər əsaslanır. Bu siyasət FAO-nun 2030-cu il gündəliyindəki hədəflərə uyğundur. Bu səbəbdən bütün xidmətlərə və dövlət dəstəyinə asan çıxışı üçün elektron kənd təsərrüfatı informasiya sisteminin tətbiqinə başlanılıb. Gələcəyə baxış, rəqəmsal kənd təsərrüfatına keçid adlı konfransda kənd təsərrüfatı naziri İnam Kərimov Azərbaycanın təcrübəsinin digər ölkələrdə də təşviq ediləcəyini dedi. Kənd təsərrüfatının rəqəmsal transformasiya sahəsində məhz Azərbaycan təcrübəsini ən yaxşı təcrübə kimi müəyyən etmişdir. FAO-nun əsas təşəbbüslərindən biri 1000 ağıllı kənd təşəbbüsüdür və bu təşəbbüsün də digər dövlətlərdə icra edilməsi üçün həmçinin Azərbaycanın ağıllı kənd təcrübəsindən də istifadə ediləcəkdir. Azərbaycan bugün qarşıya Qarabağı sıfır tullantı zonasına çevirmək məqsəd qoyub. Ekologiya və Təbii Sərvətlər Nazirliyi kənd təsərrüfatı sektorunun müqavimətini təmin etmək üçün erkən xəbərdarlıq sistemi yaradıb. Nazir Muxtar Babayev işğaldan azad edilən ərazilərdə meşələrin bərpasının vacib olduğunu da dedi. Yaşıl kənd təsərrüfatına dəstək vermək üçün biz birgə fəaliyyət planı hazırlamışıq. Torpaqların işğaldan azad edilməsi bu sektorun inkişafında yeni mərhələ olub. Bu ərazilərdə ağıllı kənd təsərrüfatı konsepsiyasından istifadə edilməsi birbaşa olaraq qida təhlükəsizliyi hədəflərinə öz töhfəsini verəcək. Qida Təhlükəsizliyi Agentliyinin sədri Qoşqar Təhməzli isə Azərbaycanda qida təhlükəsizliyinə nəzarət sistemində rəqəmsal həllərin və müasir innovasiyaların tətbiqi istiqamətində görüləcək işlərə toxundu. İzləmə sistemləri və prosedurları tədarük edilən xam maldan hazır məhsulun buraxılmışına dək ardıcıllığı müəyyən etməyə, qida biznesi subyektinə qəbul edilən qida və yem məhsullarının birbaşa təchizatçısını, qida biznesi subyekti tərəfindən göndərilən qida və yem məhsullarının birbaşa alıcısını müəyyənləşdirməyə, həmçinin minimum keyfiyyət və təhlükəsizlik göstəricilərinin hər hansı uyğunsuzluq aşkarlanan qidaların izlənilməsi yolu ilə onların ilkin mənbəyinin aşkar edilməsinə imkan verəcək. Konfransda həmçinin vurğulandı ki, 2050-ci ilə kimi dövlətlər qida təhlükəsizliyi ilə bağlı ciddi problemlərlə üzləşəcək. Lazımı qərarlar üçün fermerlərin dəqiq və etibarlı informasiyaya ehtiyacı var. Bu problemlərin qarşısını almaq üçün fermerlərin fəaliyyəti effektiv olmalıdır. Fermerlərin məlumatlara əlçatanlığı təmin edilməlidir. Zümrüd Tahirqızı, Yunis Əhmədli, ATV Xəbər.